Mən Əmir Aslanova Afaq İsmail qızı 1953-cü il fevral ayının 3-də anadan olmuşam. Göyçə mahallının Basarkeçər rayonunun Günəkənd sakiniyim. 58-ci ildə birinci sinifə getmişəm. 8 illik məktəbi bitirəndən sonra Nərmanlı kəndində 9-cu 10-cu sinif oxumuşam. 69-cu ildə də oranı bitirmişəm. 69-cu ildə orta məktəbi bitirəndən sonra Bakıya gəldim. Kitabxanaçılıq Bibliografiya Fakültəsinə qəbul oldum. Oxudum, bitirdim və məcbur idim ki, Bakıda qalım. Çünki bizə orada ixtisaslı iş vermirdilər. İş çox çətin idi orada. Ancaq xırda işlər vardı. Məsələn, tütün işi var idi, əkin-biçim var idi, sağınçılıq var idi. Özgə ixtisas yox idi. Var idisə də bizə təmin eləmirdilər. Ona görə də məcbur oldum, Bakıda qaldı. 1930-cu ildən başlayaraq 32-ci ilin axırına qədər hər yerdə olduğu kimi Sovetlər İttifaqında bizə də oca başladılar kolxozlar yaratmağa. Bütün bölgələrdə olduğu kimi. Bizim də kolxozda, deməli, şura bölməsi yarandı. Onda şura hökuməti adlandığı üçün şura bölməsi yarandı. Bu bölməyə də bizdən idarə heyətinin sədri seçildi. Çoluqlular tayfasından Məmməd İbrahimov. Rəhmətlik, o seçildi və o müəyyən qədər fəaliyyətdən sonra fəaliyyət də belə mələ gəldi. O kimin varı halı var idi, avadanlıqları, kənd təsərrüfatına aid olan hər bir avadanlığı, malqaranı, hamısını yığdılar. Burada bir şura bölməsi, özəyi hazırlamaq üçün. Şura özəyi hazırlandı, bir vaxt keçəndən sonra onları əvəz elədilər Sovetlər İttifaqı adı ilə. Və verdilər. Sovetlər İttifaqında təzə idarə heyətinə sədr seçildi. Təzə seçilən sədr də Hüsənlilər tayfasından Mürsəl Məhərrəmoğlu rəhmətli. O seçildi. Yəni bizim birinci kolxoz sədrlərimiz bunlar olubdur. Yavaş-yavaş inkişaf çoxaldı. Ambarlar, tövlələr tikildi. Malqara çoxaldı. Məsələn, 750 hektar sahədə taxıl əkildi. Ondan sonra 13 hektar sahədə kolxoza bağ saldılar. Yəni meyvə bağı salındı. Əhalinin vəziyyəti də necə də əsas tütünçülük inkişaf elədi. Tütünçülükdə də ən çox əziyyəti çəkən qadınlar oldu. Kürəklərində şələdilər uşaqları, şəllək deyirdik. Onu ilə apardılar tütün sahələrinə. Amma mən olduğum müddətdə nə qədər rayonda da yaşamışam, orada Nərmanlıya da keçib gedirdim. Bir dənə erməni qadının çiyinində tütün meşoku görmədim, kisəsi. Onu evə də gətirirdilər. Biz şagirdlərə buraxırdılar, gedirdik biz orada. Onlarla birlikdə kömək eləyirdik tütünün düzülməyinə. Onun böyük bir prosesi var idi. Öz uşaq xatirələrimdən danışmaq istəyirəm. Dünyanın heç bir karuseli onu əvəz eləməz, vələ minməyim. Öküz arabası, öküzlüyüdü, araba deyil idi. Qabaq hissədə də gəmiyə oxşar, balaca taxtadan gəmi idi, gəm deyirdilər. Rəhmətlik, bibimgilin yanında bir təpəlik var idi. Bibim oranı tərtəmiz süpürərdi, suluyardı, təmiz olurdu. Və orada kənd cəmaatının sahəsində nə qədər taxıl var idi, tökürdülər ora. Hərə öz növbəsində o gəm də gedə-gedə fırlanırdı, onu taxılı çıxardırdı. Sonra o taxılı çıxardırdılar və biz də əsas ağlayırdıq ki, o gəmə minək. Ən gözəl karusel bizim o gəm idi. Növbə ilə ona minərdik, onu heç unutmuram. Oradakı o taxılın gözəl iyisi, ətri, heç bir uşaq ondan xəstələnmirdi. O qədər gözəl saf hava var idi. Sonra yavaş-yavaş böyüdükcə, əlbəttə, mən də hərdən qaçırdım. Hətta sağınçıların yanına da qaçmışam. Necə inəklərə baxmaqlarını görmüşəm, necə əziyyət çəkdiklərini görmüşəm. Tütün sahələrində də qaçmışam. O tütünü əkəndə necə, nə qədər əziyyət çəkirlər, kətmən vuranda əziyyət çəkirlər. Onların hamısını yanında olurdum, çox marağım var idi. Sonra elə oldu ki, 60-cı illərdə, 60-63-cü illərdə mənim atam İsmail Əliyev orada kolxoz sədri işlədi. Və o vaxtda daha çox elə bilim ki, mən atamla bərabər bütün o işlərdə, söhbətlərdə iştirak eləyərdim. Çünki o əziyyət çəkəndə, planı verə bilməyəndə mən evdə əziyyət çəkirdim. Balaca olmağıma baxmayaraq hamısına baxırdım.
Taxıl vaxtı, taxılın yığılan vaxtı idi. Uca artıq kombaynlar yığırdı taxılı. Onlar gəlirdi xırmana. Xırmanda böyük taylar vurulurdu. O taylara nəzarətçidən başqa pul ağacına bənzər belə taxtadan düzəlmiş, üstü də şrifli, böyük şəkildə belə yazılı peçatlar olurdu, möhür. O möhür papamda olurdu, atamda. Onu gətirirdi və gecə neçə dəfə hərlənirdilər atla, o möhürü vururdular ki, taxıla heç kim əl uzatmasın. Sonra da qadınlar onu çox əziyyətlə, onu yelə verirdilər, küləyə verirdilər, şadarayla, xəlbirlə. O təmizlənəndən sonra onları vururdular ambarlara. Və bu əziyyət, əzab əziyyətlə o kolxozda bizim insanlar inkişaf elədi, gözəl evlər tikdilər. Bu barədə danışanda biraz səsim titriyir, düzdüm. Gözəl evlər tikdilər, ailələr böyüdü, ailə təhsillərə gəldilər, Gəncəyə, Bakıya. Mən bilirəm ki, Azərbaycanın bir qoludur Göyçə mahalı. Basarkeçər rayonu Göyçə mahalı böyükdür, amma Basarkeçər də heç kim inciməsin, oranın gözüdür. Atamın təşəbbüsü ilə böyük bir klub tikilirdi. Sonra gördülər ki, kənd məktəbi çox xırladı. Oranı da verdilər məktəbə. Məktəb orada özünü bərqərar elədi. Çox gözəl də məktəb idi, yaraşıqlı. Qabağında da gözəl gür bir bulağı var idi, musluqlu. Qabağında da nə bilim, idman meydançamız var idi. Niftali müəllim orada bizə dərslər keçərdi. Voleybol oynayardım, şahmat oynayardıq. Çox gözəl keçirdi həyatımız belə. Çətin həyatdan çıxmağımıza baxmayaraq, onu da qiymətləndirirdik. Ona görə də bizim cəmaatımız çox zəhmət keçdilər. Biz öz torpağımıza qayıtmalıyıq. Bu birinci Allahın əmridir. O torpaq, hətta ermənilər olan vaxtı sular da quruyub. Biz öz torpağımıza qayıdaq ki, torpağın özü bizi çağırır. İnşallah biz də qayıdarıq.